Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Ölkə üzrə aylık sosial ödənişlər, eyni zamanda pensiyalar müvafiq ayın son günü ödənilməli olduğu halda müəyyən edilmiş qrafika əsasən daha tez müddətlərdə ödənilir. News 24 az xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondunun mətbuat xidmətindən rəhbəri Rəşad Mehdili paylaşım edib. DSMF rəsmisi bildirib ki, əvvəlki aylarda olduğu kimi cari və növbəti ayların pensiyaları da ay yekunlaşmadan bank kartlarına köçürüləcək. Hazırda müəyyən edilmiş qrafika görə Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu pensiyalar hər ayın 8-15 aralığında Respublikanın digər bölgələrində o cümlədən güzəşli şərtlərlə pensiya ödənişləri isə 20-28 aralığında ödənilir. Sosial ödənişlərin bank kartlarına köçürülməsi konkret tarixlər barədə vətəndaşlara əvvəlcədən məlumat verilir. Bildirmək istərdik ki, təcrübədə cari ayın pensiya ödənişlərinin növbəti aya keçməsinə, yəni hər hansı gecikmə halına rast gəlinməyib, paylaşımda qeyd edib.